Hər vaxtınız xeyir olsun. 3 sot torpaq sahəsində yeni bir həyət evi satışa çıxıb. 4 otaqdan ibarətdir, 6 qarajdır, aşağıda əlavə yardımçı otaqları da var. Sənədi kupçadır, evin və torpağın ipoteka üçün də yararlıdır. Yerləşmə yeri Sabunçu rayon Zabrat Məhəmmədi yoludur. Evin yanında eyni proyektdə əlavə ev də var, qohum ailələr üçün uyğundur. Həyətə girişdə sol tərəfdə besetkadan inşa olunub. Qarajla birlikdə həyətə bir neçə maşın rahatlıqla daxil olur. Sol tərəfdən evin arxasına keçid var. Ətrafı da tam yaşayışdır. Və bura qarajı və buradan da digər yardımçı otaqlara keçid mümkündür. Daxil olaq evə. Bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır. Sol tərəfdə mətbəx yerləşir, pəncərəsi həyətə baxır. Mətbəxdən sonra dəhlizdən solda bir otaq, ikinci yataq otağı, sağda üçüncü otaq, hamam və sanitar qovşaq ikisi birlikdə və girişdə dəhlizdən sağda isə qonaq otağı. 4-ün 8-in inşa olunub qonaq otağı. Evin yerləşmə yeri Zabrat Məhəmmədi yoludur. 3 sotdan inşa olunub, 4 otaqdan ibarətdir, 6 qarajdır. Qiyməti 140 min manat. Qiyməti yenidən qeyd edim, 140 min manat. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Əlavə suallarınız üçün də nömrə ilə əlaqə saxlaya bilərsiniz.